İşğaldan azad olunmuş torpaqlarda yeni infrastruktur layihələrinin həyata keçirilməsi Azərbaycanın qarşısında duran əsas vəzifələrdəndir və Qarabağın dirçəldilməsi regional əməkdaşlığa böyük töhfə verəcək. İqtisadiyyat Naziri Mikail Cabbarov Asiya İnkişaf Bankının Mərkəzi Asiya Regional İqtisadi Əməkdaşlıq Proqramının Nazirlər Konferansında ərazi bütövlüyü uğrunda ölkəmizin haqlı mövqeyini dəstəklədiklərinə görə tərəfdaş ölkələrə minnətdarlıq edib. Nazir pandemiyanın Azərbaycan iqtisadiyyatına təsirlərinin minimallaşdırılması məqsədi ilə həyata keçirilən tədbirlər barədə də məlumat verib. Qeyd olunub ki, Azərbaycan mühüm nəqliyyat dəhlizlərinin kəsişməsində yerləşir və ölkəmiz əlverişli biznes və investisiya mühitinin yaradılması, beynəlxalq ticarətin genişləndirilməsi üçün davamlı tədbirlər həyata keçirir. Əfqanistan Prezidenti Məhəmməd Əşrəf Qani Azərbaycanın şimal-canub beynəlxalq nəqliyyat dəhlizinin inkişafında rolunu vurğulayıb. Nazirlər Konferansında üzv ölkələrin və tərəfdaş beynəlxalq təşkilatların nümayəndələri region ölkələrində yeni iş yerlərinin yaradılması, həyat şəraitinin yaxşılaşdırılması istiqamətində müzakirə aparıblar. Turizm və gender strategiyası ilə bağlı sənəd layihələri və nazirlərin birgə bəyanatı qəbul edilib.